Vəkillər olaraq, yəni konkret öz adımdan da bildirmək istəyirəm ki, müdafiə ilə bağlı biz istintaqda iştirak edirik və kifayət qədər, yəni istintaqın gedişatından bağlı sənədlərlə tanış olmuşuq. Yəni sadəcə yenə də təkrar eləmək istəyirəm ki, qanunvericilik bizə geniş səlahiyyət vermədiyindən, imkan vermədiyindən biz bugünkü dönəmdə geniş açıqlama verə bilmirik. Amma bir mənalı şəkildə vəkillər olaraq bildirmək istəyirik ki, bizim müdafiəçisi olduğumuz şəxsin hazırda təqsirləndirildiyi əməlin nə özü etiraf edir, nə də biz vəkillər onun bu cinayət əməlində iştirakını görmürük. Yəni bu bir mənalıdır. Vəkillərin də müdafiə tərəfində qənaəti bu yöndədir. Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlində şübhəli bilinən İlkin Süleymanovun vəkili son zamanlarda sosial mediada yayılan məlumatlara münasibət bildirib. O, qeyd edib ki, yayılan məlumatlar həqiqəti əks etdirmir. Stat. Bu məsələ ilə bağlı son zamanlarda sosial şəbəkə üzərində İlkin Süleymanovun vəkillərinə istinadla informasiyalar yayılmışdı ki, İlkin Süleymanov ittiham olunduğu əməl üzərində təqsirini etiraf edib. Günahını boynuna alıb. Bununla bağlı bildirmək istəyirik ki, bu işlə əlaqədar məhkəmə vəkillərə daha geniş açıqlama izni vermədiyindən və istintaq sirri daşıdığından bu haqda geniş məlumat verə bilmirik. Lakin dindirilmələrdən son məhkəmə prosesinə qədər İlkin Süleymanov bildirib ki, ittiham olunduğu hadisə ilə bağlı hər hansı bir bağlantısı yoxdur. Cinayətin kim tərəfindən və hansı şəraitdə törədilməsi barədə heç bir informasiyaya malik deyil və buna görə də məsələdə özünü təqsirli saymır. Statın sonu. Bu məsələ ilə bağlı öz münasibətimi bildirmək istəyirəm ki, son günlər, artıq 3-4 gündür sosial şəbəkə üzərindən bəzi xəbər saytları və eləcə də Nur TV adlı YouTube kanalı vasitəsilə güya İlkin Süleymanovun vəkillərinə istinadən, konkret olaraq da digər hörmətli həmkarımız Əlbaba Rızayevin adından saxta açıqlamalar həqiqəti əks etdirməyən informasiyalar yayılmaqdadır ki, İlkin Süleymanov məhkəmə iclasında güya ittiham olunduğu əməl üzrə təqsirini etiraf etmişdir, günahını boynuna almışdır. Bununla bağlı bildirmək istəyirik ki, ümumiyyətlə bu işlə bağlı qanunvericilik vəkillərə daha geniş açıqlama izni vermədiyindən və eyni zamanda istintaq sirri daşıdığından biz bu haqda çox geniş informasiya istintaqın gedişatıyla bağlı verə bilmirik. Lakin bildirmək istəyirik ki, müdafiəçisi olduğumuz şəxsin bizim iştirakımızla dindirilmələrindən başlamış, hal-hazırda dək davam edən sonuncu məhkəmə həbsini uzatmasına dair 18 mart tarixindəki olan məhkəmə iclasında müdafiəçisi olduğumuz şəxs dönümə bildirmişdi ki, həmin hadisə ilə bağlı, yəni onun konkret olaraq ittiham edildiyi hadisə ilə bağlı hər hansı bir bağlantısı yoxdur. Cinayətin kim tərəfindən və necə hansı şəraitdə törədilməsi barədə heç bir informasiya malik deyil və aydındır ki, belə bir kontekstdə müdafiəçisi olduğumuz şəxs də özünü təqsirli saymır. Yəni bunu nəzərə almağı xahiş edirik. Eyni zamanda həmin şəxslərə bildirmək istəyirik ki, yəni hal-hazırda bayram münasibəti ilə bir neçə gün müddətində həmin şəxslərlə əlaqə yaratmaq imkanı olmadığından həmin istər xəbər saytı, istər YouTube kanalına əlaqə saxlamamıza və onlara təksib verilməsi və eyni zamanda bizə də əlavə informasiya yayımı üçün şərait yaradılması xahiş olunacaq. Bunu yerinə yetirmədikdə isə qanunvericiliyə müvafiq olaraq müvafiq addımlar atılmaqdadır. Və atılacaq da təbii ki. Və xahiş edirik ki, bu mövzu biraz həssaslıq daşıdığından, heç kim nə təqsirləndirilən şəxsin, onun vəkillərinin adından yanlış dezinformasiya və həqiqəti əks etdirməyən məlumatların yayılmasıyla bağlı işlərlə məşğul olmasınlar. Çünki bu istərsə də həm qanunvericilik baxımından hüquqa zidd bir əməldir, istərsə də etik və mənəvi baxımdan yol verilməzdir. Bunları nəzərə almağı xahiş edərdik.